Araxnoidal kista baş beyninin araxnoidal məsafəsinin genişlənməsinə deyilir. Araxnoidal kistaların böyük əksəriyyəti anadan gəlmə olsa da, insultlar, kələbeyin travmaları və yaxud da baş beyninin üzərində aparılan əməliyyatlardan sonra əmələ gələ bilir. Kistaların əksəriyyəti arxa kələ çuxurunda tapılır, ölçüləri kiçik olur və heç bir fəsad yaratmır. Böyük araxnoidal kistalar kələ daxili təzyiqin səbəbi ola bilir və ya beynin hər hansı bir mərkəzini sıxdıqda sıxılan mərkəzinin fəaliyyəti pozulur. Məsələn, görmə sinirini sıxdıqda görmədə problemlər yaranır, eşitmə mərkəzini və ya danışıq mərkəzini sıxdıqda isə eşitmədə və danışıqda problemlər yarana bilir. Çox nadir hallarda araxnoidal kistaların içinə qanama baş verə bilir və ya bu kistalar epilepsiya xəstəliyinin səbəbi ola bilir. Əgər siz hər hansı bir səbəbdən tomografiya müayinəsindən keçmisinizsə və müayinədə araxnoidal kista aşkar edilibsə, problemlərinizin yaranmasını kistaların üzərinə atmağa tələsməyin. Qeyd etdiyim kimi, bəsit araxnoidal kistalar adətən hər hansı bir fəsada yol açmaz. İlk öncə baş ağrının və ya digər nevroloji əlamətin aşkar edilən kista ilə əlaqədə olub-olmaması araşdırılmalıdır. Məsələn, baş ağrısı olan pasiyentin tomografiya müayinəsində kista aşkar edilibsə, bu pasiyentin göz dibi müayinəsi vacibdir. Əgər göz dibi müayinəsində hər hansı bir problem aşkar edilməyibsə, bu o deməkdir ki, xəstənin baş ağrısının səbəbi kista deyil və bu halda kistaya görə hər hansı bir əməliyyat, hər hansı bir müalicə ehtiyac yoxdur.